Şeyxənsarı nəşidimiz sus, Şeyxənsarı deyirlər. Əvvəli müsənci olub, əvvəli ondan öncə bir bir alim vardı, Kuh Kəməri. Gələr müştəq səviyəsində adanmış, gələr müdərrs dərs yığarmış. Nə qədər tələbəsi var imiş. Bu gedəndən sonra Şeyxənsarı gəlmiş, 2-3 nəfər tələbəsi varmış, orada dərs yığarmış, 2-3 nəfərə. Bir dəfə bu o, ondan öncəki ustad e Məclisdən çıxdı, dedi evə gedib gələnə qədər elə gedin bir başı oturum tələbələri gözlədim. Gəldi, oturdu, gördü bir nəfər belə bir şəxs oturub üçündə bucağıdır, 2-3 üç tələbəsi var. 2-3 tələbə. Ciddi gömrə danışır bu. Baxdı, ilahə var, buna təəssür edir. Elə xoqurdulur dərs. Sabahsı günü biraz da tez gəldi. Yenə də qulağısı görün. Birinci dəfədə olaraq adam görsən, birinci görüşdə nəyi bilir, hər şeyi danışır, elə bizən hər çox şey bilir ünsuyu sanki çox şeyibimdə elə bütün bildiklərini o gün danışmışdı. Anam get, biraz bir zaman lazımdır. Bir nəfəri anlayasan, tapasan elə 2 dəqiqəyə qərar verirsən. Bu deryadır. Nə deryadır? Bir küçlən. Bildiklərini hamın danışdıbsan. Hə, sən də məsəl bu hər yerdən biraz özü danışır, maraqlı budur. Bütün sahədən bir dənə kəlmə hardan eşidim? O tez-tez danışır səndə ki, deyəsən, "A bu qardaş, bu kim imiş? Biz tanımamışıq onu." E, Heç nə bilmir o elə. Sağlığı. 4 dənə kəlmə idi. O, i̇şte, o yığılmışdı qəşəng dedi sabah gəlim. Gəldi. Yox, bu Şeyxənsarı başqa adam. Bu Dəryad elə. Bu həqiqət də Dəryad. Yıqdı bütün tələbələrini. Buna va? Ona deyə təlluqun yoxluğu. Bütün tələbələrini yıxdı. Siz sabahdan da içim mən qarışıq. Hamız gedirik Şeyxənsarı dərsinə. Hamız gedirik o dərsinə. Allahu akbar. Buna deyə təlluqun yoxluğu. Hə? Yol açdı ya, ona Şeyxənsarı tanındı. Bu sən necə yolaşdı? Bəzi vaxtlar bir dənə nəfs elə gəlir, dayanır ki, parlamaq üçün lazım olan insanlar parlaya bilmir. Kimisə nəfs gəlir, dayanır. Allah uzaq etsin. O insanlar ki, ucalmalıdı, bu bir dənə nəfsi ilə mübarizə aparmalıdı, onlar ucala bilmir bu nəfsinə görə. O şəxs gördüyün inadı, çəkildi şeyxə sarı çıxdı ortə. Elə ki, bütün mərciyə ondan öncəki mərciyə dünyasını, bütün mərciyət buna gəldi axı. Şeyxən Sarıa kəşdə tamamilə mərciəyyət mərciə o idi. Ordan getdi Əmir İlhamoğlunun qəbrinə başladı o qədər hönkürtinə, ağlamağa, ağlamağa, ağlamağa. Axırda dedi Əlican, məndən muayat ol. Məndən muayat ol. Məni buraxməyə. Azaram. Ha. Belə insən. Belə insanlar var da həyatda. Nə deyəyim, vallahi. Bağlantılar, dünya bağlılığı, nüfuz bağlılığı, şöhrət və vəsayir. İnsanı qoymur ki, gedə qabağa, vallahi. Sıxırda çəkir də, belə doyandan çəkir, bu yandandan. Gücü verirsən, görən gedə bilirsən. İmtahanlarda başqa cür görsən. Və ən böyük müşkil nədir? Ən böyük müşkillərdən biri də budur ki, insandakı bir təəllüq oldu, bağlantı oldu, toquşdu. Haqqına bəlli olanda bağlantı burdan çəkirəm onu. Vicdan burdan onu yıxır axı, sən düz elənmirsən. Bu tərəfdən bağlantı da qoymıram ki, o düzələsin. Orda başlayır yazmağa. Orda başlayır yazmağa. Baxın, tarixdə Əmmarı eşitmisiniz? Bu məşhur bir dənə. Orda mən çıxarış edəcəm. Bir mən buna fikir verim siz yoxsa yox. Əmmar 31 dənə səhabə bu hədisi nəql edib. 31 səhabə budəcəyəmətdir. Peyğəmbər buyurdu. Vay olsun. Təqtuluhu əlf fiətul bəğiyə. Əmər zalım bir qövmdü öldürəcək. Rəsuləkrəmin dilinə qurban olum. Deyir bir nəfər onu öldürəcək. Deyir qövmdü öldürəcək onu. İşitsin ki, düzlü bir nəfər gəlib qılıcı ilə öldürəcək Əmarı. Əslində qövmdü öldürdü ya onu. Orda yığışanlar öldürdü hamısı. Yəni Muaviyyə dəstəsü öldürəcək onu suda kirəm nöqtə sözlərlə elə belə deməyib. Kim öldürəcək? Buyurur, "Əlfiətul baqiyə zalim qövmi öldürəcək onu." Bir nəfər yox. Çünki 1000 nəfərin ölümündə minlərlə insan əli varsa, onu bir nəfər öldürməyib, minlərlə insanı öldürüb. Yaxşı, biri bir başqa cür, biri bir başqa cür, biri belə-belə axır belə. o dəvəni öldürdüyə bir nəfər. Quran nə deyir? dir öldürdülər onu. Dəvəni. Fədəm demə. Qurana bir də nə baxın. Fenaqatullah o Allah deyir o dəvəni öldürdülər. Deyir, bir nəfər öldürüb artı ha? yollar hamısı öldürdü. Yaxı bundan çıxdım. Rəsuləkkiram orada nə deyir? Deyir davam eləyir ağ. O sabah heç kim şübhəyə düşməsin diqqət eləyin. Deyir özdəki bu Əmmar yad u hum ilal cənnət. Cənnətə çağıracaq oları. Yadu nahul annar. O birisi isə onları cəhənnəmə çağıracaq. Düş meydandadır. Birdən-birə amma vurtdılar, öldürdülər. Yaxşı, bəziləri bu tərəfdə olanlar ayıldı. Amma indi ayılandan sonra təkcə ayılmaq kifayət elmir, axı gözün açılıb durmalısan yerindən. Süpün azanını eşidib göz açılıb durmaq var axı yerdən. Yorgunçuluq bu yolla qaxmaq asandır. Onlara görsən adam ayılıb amma özün vurub ayılmamazdıq. Uşaq görərsən, o olur yuxudan durub iki tin qaxsam yerimdə alam deyicək çörəyi almam deyək o yatım elə başa düşdü. Kim dey oyanan. Çağırıram o geşitmir. Ay bala. Bələ, Bunlar da ayıldı, amma ayılmadı. Ayıldı bu məndə gözləri açıldı, amma indi keçməyə var oturvasandır o. o. Ölümütümdü, dünyadır, dünyaya bağlılığıdı. Bəziləri baxdı ki mən getsəm nə olacaq, nə olmayacaq. Bir hərəsinin hər bir zəb bağlantısı ki var idi. Bir dənə nə axtarırdılar? Bir dənə yalandan, bir dənə dəlil çıxsın ortaya, vicdanımızı sakitləşdirək. Yalançı bir dəlil çıxsın. Yaxşı. Eləcə bir yalançı bir dəlil ki, axtarırdılar, nə baş verdi? Bir nəfər dey çıxdı. Bir nəfər çıxdı. Dedi ki, "A, Əmmarı kim öldürüb?" Əmmarələ Əli öldürdü. Niyə? O götürmüşdü onu ora. Bunlar da onlarla bu lazım idi. Dəlil ver bu lara yalançıd olsa tək rahatlaşım. Bəzi insanlar onlar özlərinə iman gətiriblər. Allaha iman gətiribiblər. Öz düşüncələrinə iman gətiriblər. Bəzi insanlar öz dinlərinə iman gətiriblər. Öz sözlərinin həqqaniyyətini sübuta yetirmək üçün öz sözlərinin həqqaniyyətini sübuta gətirmək istəyirlər. Onlar həqiqəti tapmaq istəmirlər. Onlar artıq tapıblar, nəyə tapıblar? Mən insana belədir. Yalançı bir dəlillə olsa təkcə rahat bilən bir şey çıxsın ortə. Çünki sən öz istəklərinə uyğun axtarış edirəm, tapım nəsə bir söz. O 100 dəfə belə dəlil gətirsən, onu qəbul edəmir. Bu dəlili oxşuyan yalançı dəlili tez qəbul edir. Niyə? O onu sərf edir. Bu tərifdə əslilliklər var axı, bağlıqlar var axı. Bağlar çəkir. Buna da belə bir növ vicdan da sığır dəlil var da bu tərif. Hə? Şo. Bu şəkildə. Bu şəkildə. Həqiqətə tapmaq çüyüm. Asıllıq insana haramı halal edər. Haramı halal